Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanal izləyicilərimiz. Bugün sizi qarşılayıram Abşeron rayonu Masazır qəsəbəsində 2 mərtəbə, 4 otaq, 2 çox torpa sahəsinə yaxın yerləşən belə bir həyat evimizlə. Qeyd edim ki, evimizin tikilişi qoşadaş, mərtəbə arası, monolit, beton, birbaşa sahibindən satılır, təcili pul lazım olduğu üçün ev satışa çıxarılıbdır. Evimiz yerləşdiyi ünvan elə bir ərazidə yerləşir ki, avtobus dayanacağına, magistral yola çox yaxın bir ərazidə yerləşir. Avtobus dayanacağına maksimum halda olar 100 metr aralıqda. Geniş bir həyət yanı sahəsi var. Gördüyünüz kimi rahatlıqla 2-3 maşın daxil etmək olar. Xarici görünüşünü bir daha göstərim evimizin. Baxın, burada isə evimizə gələn giriş qapısıdır. Həyətində əlavə olaraq gördüyünüz kimi ehtiyat su bakı var. Evimiz belə xarici görünüşündən 2 mərtəbəyə bənzəyə bilər. Amma deyərdim ki, evimiz 3 mərtəbədir. Çünki 1 mərtəbə hündürlüyündə də evimizin zirzəmisi var. Evimiz ipotekaya tam yararlıdır. Çünki evimizin torpağın çıxarışından əlavə kupçası da var. Yəni tam mülkiyyət paket sənəddir. Baxın, belə bir zirzəmisi var. Hündür. Onu da qeyd edim ki, baxın, bu torpağı harsa bir 20-30 santı yəni endirib, yəni qazıb çıxartmaq da olar və evimizin bu böyür hissəsi üzbəüz durduqda sol böyür hissəsində açıqdır. Yəni buradan qapı açıb obyekt kimi də nəsə istifadə etmək, işlətmək olar. Yenə deyirəm, əsas yola yaxın bir ərazidə yerləşir. Gördüyünüz kimi həyətimizin tam eti də vurulubdur. Tikiliş, qoşadaş, pləkənlər, ağlay daşlarla döşənilibdir. Yəni digər yeni satışa çıxarılmış məsəl üçün 4 otaqlı evlərimizdən fərqi odur ki, genişliyinə görə digər obisi 4 otaqlılarımızdan böyükdür. Sağ tərəfində də gördüyünüz kimi qonşu ilə məsafə saxlanılıbdır. Keçək evimizin iç təqdimatına. Gördüyünüz kimi kombi sistemi də burada quraşdırılıbdır. Keçək evimizin iç təqdimatına. Belə bir geniş dəhliz qarşılayır bizi. Dəhlizdən içə daxil olduqda üzbəüz yerləşir mətbəximiz. Sol tərəfdə qonaq otağı, sağda isə sanitar qovşaq və ikinci mərtəbəyə qalxan pilləkənimiz. Başlayaq qonaq otağımızdan. Baxın, belə bir geniş qonaq otağımız var. Qonaq otağımızın da pəncərəsi birbaşa evimizin öz həyət yanı sahəsinə açılır. Keçək mətbəx hissəsi ilə sizi tanış edin. Baxın, belə bir geniş mətbəximiz var. Qeyd edim ki, evimizin qiyməti 97 min manatla satışa çıxarılıb. O qiymətdən təbii ki, endirim də olunacaq və onu da qeyd edim ki, bu qiymətin içərisində mətbəx mebelidir, kombi sistemidir, hamam aksesuarlarıdır, yəni bunlar da var. Mətbəximiz də geniş bir mətbəxdir gördüyünüz kimi. Keçək birinci mərtəbədə yerləşən sanitar qovşağı göstərim. Qeyd edim ki, hər iki mərtəbəmizdə sanitar qovşaq var. Sanitar qovşağının da gördüyünüz kimi aksesuarları hər birisi quraşdırılıbdır. Pilləkənimizin altında qladovka, artıq əşyalarınızı yığa bilməyiniz üçün. Keçək evimizin ikinci mərtəbəsinə. İkinci mərtəbədə yerləşir 3 yataq otağımız və yenə bir sanitar qovşaq. Gördüyünüz kimi bir sanitar qovşaq. Otaqlarımız kvadrata yetər qədər genişdir. Baxın, belə bir geniş otaqlar var. Digər üçüncü, yəni sonuncu yataq otağımız ikinci mərtəbənin sanitar qovşağı. Gedeyim ki, bu sanitar qovşağında bütün aksesuarlar quraşdırılıbdır. Keçək ikinci mərtəbənin eyvan hissəsini göstərirəm. Baxın, belə bir geniş eyvanı var. Həyət yanı sahəsini bir daha göstərirəm. Evimiz haqqında ümumi məlumatı sizə bir daha verirəm. Abşeron rayon Masazır qəsəbəsi
əsas yola yaxın bir ərazidə yerləşir. 569 nömrəli avtobus dayanacağına da yaxında, avtobusdan maksimum olan 100 metr aralıqda. Qiymət 97 min manatla üzr istəyirəm satışa çıxarılıb. O qiymətin içərisində kombi sistemidir, sanitar qovşağın aksesuarlarıdır, mətbəx mebelidir, qiymətə daxildir. Ətraflı məlumatı üçün 070-330-90 nömrəmlə əlaqə saxlaya bilərsiniz. Kanala abunə olmağı unutmayın ki, paylaşılan elanlar ilk sizin qarşınıza çıxsın. İzlədiyiniz üçün təşəkkür edirəm.